Salam, xoş gördük sizləri, hörmətli izləyicilər. Soydaş proqramının növbəti buraxılışında yenə də sizindəyik. Bugünkü verilişimizdə biz milli sorunlarımızdan danışacağıq. Türkiyə adına, Azərbaycanın varlığına, Türk milli kimliyinə və milli kimliyimizə qarşı uzanan əllər haqqında, onların mənbələri haqqında danışmaq istəyirik. Özəlliklə, son dönəmdə 2017-ci il başlanılan üzübəri Azərbaycanın baş kəndində, Bakıda, Türk adına qarşı, Türk milli kimliyinə qarşı müəyyən deyilmələrin, müəyyən tənqidi fikirlərin, bəlkə də tənqidi deyil, qərəzli fikirlərin şahidi olduq. Bugünkü verilişimizi məhz bu fikirlərlə başlamaq istəyirik. Bunların mənbəsi haradandır, bunlar haradan qaynaqlanır. Bütün bu məsələləri aydınlıq gətirməkdən ötürü bugünkü verilişimizdə filosof, alim, Bütöv Azərbaycan Hərəkatının sədri Yasəmən xanım Qaraqoyunlu bugünkü verilişimizə dəvət etmişik. Yasəmən xanım, xoş gördük. Təşəkkür edirəm. Sağ olun, var olun. Yasəmən xanım, mövzu aydındır. Milli sorunlarımız bu zaman zaman, hətta soydaş çərçivəsində də ortaya atdığımız problemlər olub, yəni soydaş çərçivəsində, soydaş verilişi çərçivəsində. Bugün də biz həmin o problemləri, yəni bütövlük məfkurəsindən danışmışıq, milli problemlərimizin formasından, bunlar haradan qaynaqlanır, bu 20-ci əsrdə millətləşməni biz hansı səviyyədə keçə bilmişik, millətləşmənin harasındayıq. Bütün bu məsələlərə elə sizinlə də və digər alimlərimizlə də müəyyən qədər aydınlıq gətirmişik. Çox təəssüflər olsun ki, bugün Azərbaycan gerçəkliyində bu problemlər səngimir ki, heç biraz da sanki bu problemlər körüklənir. Əslində, problemlər yox, məsələlər körüklənir. Azərbaycanın Ali Qanunverici Orqanında təmsil olunanlar tərəfindən belə körüklənir. Ölkə xaricindən körükləndiyi kimi, ölkə daxilində də bu məsələyə rəvaz verənlər olub. Sizcə bunun mənşəyi, mənbəyi, qaynağı haradandır? Təşəkkür edirəm Rüfət bəy. Öncə onu qeyd edeyim. Siz dediniz, biz milli quruculuqdan danışmışıq, millətləşmə prosesinin arasındayıq. Son 20-25 ildə Azərbaycanda dövlət quruculuğu adına bir sıra işlər görüldü. Yəni, bürokratik aparat formalaşdırıldı, amma bu proses özü hələ tamamlanmayıb. Ordu formalaşdırıldı, milli valyutamız, pul vahidimiz formalaşdı, müəyyən quruculuq işləri gedir, amma proses tam hələ formalaşmayıb. Bir dövlətin quruculuğu üçün üç əsas prinsip bütün dünyada, yəni dövlət nəzəriyyələrində gözlənilir. Birinci, azad məhkəmə hakimiyyətinin formalaşmasıdır. Bu, bizim ölkəmizdə demək olar ki, yoxdur. Bizim ölkəmizdə azad vətəndaş, vətəndaş hüquqları və azad məhkəmə institutu formalaşmayıb. Amma qanunlar var, amma bunların icrası dəhşətli dərəcədə qüsurludur. Bunu mən demirəm, bu bizim həyatımızda özünü göstərir, bunu bütün vətəndaşlar hiss edir və bunu hüquqşünaslar deyir. İkinci, parlamentdir, azad seçki ilə qurulmayan bir parlamentdir və parlamentdə təyin etmə üsulu ilə seçilir. Və çox ilginçdir ki, cəmiyyətin bu dövlət və bu millət üçün həyatını qurban vermək istəyən passiv ünsürləri deyil, bu millətə, bu dövlətə haradasa düşmə münasibət bəsləyən, özünü bu millətdən hesab etməyən qəribə ünsürlər parlamentə təyin edilir seçilmə adında. Parlamentarizm öldürüldü. Hətta Heydər Əliyev dövründə bir parlamentarizm var idi. Pis, yaxşı var idi. Müxalifət orada təmsil olunurdu. Alternativ fikir. Müxalifətin səsi var idi. Alternativ fikir yox, var idi. Bugün artıq parlamentarizmdə öldürüldü demək olar. Artıq mən orada müxalifət fikri eşitmirəm. Əksinə, parlament səviyyəsində bu dövləti quran millətə hücumlar eşidirəm. Millətin dilinə, milli kimliyinə hücumlar eşidirəm. Parlamentarizm öldürüldü, azad mətbuat demək olar ki, öldürülübdü. Yəni, bir mövqəli mətbuat formalaşıb. QHT strukturları, mən də qəbul edirəm ki, orada islahatları mən də dəstəkləyirdim ki, QHT-lərin bir çoxları qərb institutlarını işləyirdi və bizim milli təhlükəsizliyimiz üçün bu problem idi. Mən bunu dəstəkləyirəm. Amma QHT strukturlarının cəmiyyətdə fəallığı da azad mətbuat öləndən sonra o qədər də hiss olunmur. Yəni, sanki ölkə tək partiyalı bir sistemə çevrilir. Bugün mən onu hiss edirəm. Nədən tək partiyalı sistemə çevrilir? Çünki Suriya örnəyi, yaxın və orta doğuda gedən proseslər bizim ölkəmizi və yaxud da bizim hakimiyyətimizi gücə sökənin tək partiyalı
bir sisteme çitməyə itəliyir. Nədən? Çünki dünyanın özündə dəyişiklikcidir. Rusiyaya mı söyçənək, yoxsa qərbə mi söyçənək? Azərbaycana münasibətdə gəlin təhlil edək. Bu ölkələr nə mövqə tutur? Məsələn, bugün mən hesab edirəm ki, qərb ölkələri Azərbaycana münasibətdə erməni soyqırımını tanımaqla, əslində Azərbaycan torpaqlarının işğalına hüquqi siyasi bəraət qazandırır. Belə olduqda qərbə necə söykənmək olar? Bizim birinci sorunumuz Qarabağ məsələsidir. Əgər Qarabağın Ermənistana birləşdirilməsi uğrunda ATƏT Minsk qrupu, belə deyək, hüquqi siyasi dəstək verməyə çalışır. Məsələni uzatmaqla və təklif etdikləri o müxtəlif proyektlərlə. Və eyni zamanda bizim ən çox Əbülfəz Elçibəy dönəmində Azərbaycan Rusiyadan ayrıldıqdan sonra Azərbaycan xarici strateji siyasətində qərbə inteqrasiya siyasətinə üstünlük vermişdi. Amma baxın, biz qərbə inteqrasiya olunmağa çalışarkən Bakı-Ceyhan neft kəməri, boru xətləri Türkiyə vasitəsilə qərbə gedişinə çalışarkən və bu yönümdə Rusiya və İranla üz-üzə gəldiyimiz bir dönəmdə nə baş verir? Avropa Şurası erməni soyqırımını tanıyır. Vatikan erməni soyqırımını tanıyır. Amerika Birləşmiş Ştatlarının bütün ştatları erməni soyqırımını tanıyır. Dəfələrlə Konqresdə bu məsələ gündəmə gəlir. Və o zaman istər-istəməz Azərbaycan hakimiyyətində kim olur olsun, qərbi sorğulamalıdır. Çünki biz sənə inteqrasiya olunuruqsa, nədən sən Ermənistana dəstək verirsən? Bu sorğulamanı Azərbaycan hakimiyyətdə etməlidir. Azərbaycan müxalifətdə etməlidir. Bütövlükdə Azərbaycan cəmiyyəti, Azərbaycan milləti etməlidir. Bu bir problem kimi qarşımızda durur. Və bir neçə il əvvəllər Azərbaycanda belə bir fikir var idi. Hələ Elçibəy dövründə və Elçibəy hakimiyyətinin Heydər Əliyevə təhvil verilməsi dövründəki Azərbaycan Bakı Ceyhan boru xətti imzalanarsa, Azərbaycan nefti qərblə paylaşılarsa, bölüşülərsə, bu Azərbaycan Qarabağ siyasətinə müsbət təsirini göstərə bilər. Bakı Ceyhan boru kəməri də çəkildi, ondan əlavə onlarla neft qaz layihələri gerçəkləşdirildi, amma Qarabağ müzakirəsində heç bir irəliləyiş olmadı. Deməli, cəmiyyətimizə hakim olan bu baxış iflas oldu. İkinci bir baxış var, xüsusilə ənənəvi olaraq müxalifətdə ki, Azərbaycan demokratikləşərsə, qərbin içində inteqrasiya olunarsa, Qarabağın həllində biz müsbət addımlara nail ola bilərik. Amma axı Azərbaycanın qərbə inteqrasiyası və demokratikləşməsi prosesində də yenə qərb biz arxa durmadı. Ən azı müxalifətimizə heç düzəməli arxa durmadı. Bu da, bu düşüncə də iflas oldu və bugün bizim... Yəni, demokratik düşərgədən söhbət edir. Bəli, bugün bizim cəmiyyətimizdə artıq bir düşüncə populyarlaşıb. Qarabağın açarı Rusiyadadır bəli. Və Azərbaycan qərbdən... Və təəssüflər olsun ki, bu fikir bəli. Artıq əhalinin müəyyən qatlarında artıq, da köç salmalıdır. Artıq, bəli, Qarabağın açarı Rusiyadadır və Azərbaycan qərbə deyil, Rusiyaya yaxınlaşarsa, Rusiya ilə inteqrasiya olunarsa, bəlkə Rusiya Qarabağı bizə verdi. Bu da Azərbaycanda son dönəmlər hakim bir fikirdir. Və məhz bu fikirdən çıxış edərək, bu fikirlər Qarabağ məsələsi Azərbaycanın kimlik siyasətinə də təsir eləyir. Bu düşüncə ona gətirib çıxarıb ki, həm hakimiyyətin siyasətində, həm parlamentdə o təyin olunmuş, xüsusi seçilmiş millət vəkilləri Rusiya yönümlü çıxışlar eləyir. Rusiyanın xoşuna gəlmək üçün Azərbaycanda türk kimliyi, türk milləti, belə deyək, Azərbaycanların türk olmadığı qabardılır. Və Azərbaycanda son dönəmlərdə Rusiya yönümlü universitetin, Lomonosov universitetinin açılması, məktəblərdə rus sektorunun gücləndirilməsi, ən başarılı uşaqların oraya qəbulu. Bu o deməkdir ki, Rusiya Azərbaycanda özünün eserinin çöküşündən sonra sosial dayağını hazırlayır və Rusiya siyasəti Azərbaycanda hakim olursa, əlbəttə Azərbaycanda türkdən, türk millətindən danışmaq qeyri-mümkündür. Niyə Azərbaycan dövləti, yəni dövləti təmsil edən hakimiyyət nədən türk kimliyini dövlətə daşımır?
Neden daşımır? Bu çok ciddi sualdır. Biraz bunun 20 il, belki de 22 il arkaya geçsek, 1995. yıl konstitusiyasındaki değişiklikler, mənə elə gəlir ki, bu prosesin bir katalizatoru rolunda olur. Tamamilə sizə qatılıram. 95. ildə Heydər Əliyev rəhbərliyində dil haqqında qanun dəyişdirildi. Türk dili, Azərbaycan dili elan olundu. Konstitusiyamızda da həm millətin adı, həm təsbit olundu və ölkənin böyük çoğunluğu 86% türklər türk kimliyinə məhrum edilərək Azərbaycanlı coğrafya kimliyinə keçildi. Bəs nədən bu seçim edilir? Burada məni düşündürən xeyli məsələlər var. Birinci, Azərbaycanın geostrateji mövqeyi elədir ki, Azərbaycan bir türk dövləti və türk milləti kimi şəkillənəndə bir sıra qonşu dövlətlər bunu özlərinin milli təhlükəsizliyi üçün təhdid hesab edirlər. Məsələn, Azərbaycanda türk kimliyi, türk mədəniyyəti, türk dili, türk ədəbiyyatı, türk fəlsəfəsi formalaşırsa, bu İranın dövlət bütünlüyünü təhdid altına salır. Çünki biz bilirik ki, İran əhalisi, İran bir fars dövləti deyil, 70% qeyri farslardır, 30% farslardır. 70%-in də əksəriyyəti türklərdir. İranın ortalarına qədər türk coğrafiyasıdır və türk millətidir. Azərbaycandakı türklük hərəkatı istər-istəməz həm Küney Azərbaycana, həm İran coğrafiyasında yaşayan, digər Xorasan bölgəsində yaşayan türklərə təsir edir və İran coğrafiyasında türklük şüuru yüksəlir. Yəni 92-93-cü illərdə bunu aşkar müşahidə etmək olar. Bunu müşahidə etdik və bu İranın, İran Fars dövlətinin təhlükəsizliyini təhdid edir. Yeri gəlmişəm, bu yaxında mən Tehran Universitetinin bir professorunun çıxışını oxudum. O qeyd edir ki, İranın şimalında türkçülük hərəkatları qabarmaqdadır və Türkiyə orada bir turan, panturanizm yaymaqdadır və bu bizim dövlətimizə təhdiddir və İran Qafqazlarda və bütün yaxın və orta doğuda iki faktorla güclü ola bilər. Biri ümmət məsələsidir, biri fars dili məsələsidir. Və qeyd edir ki, biz İran, İraqda, Suriyada güclənə bildik, amma İranın şimalında hələ güclənməmişik və biz İranın şimalında güclənməliyik. Siyasi arenada da İranın Ermənistanla münasibətləri göz önündədir. Ermənistanla bir neçə gün öncə Bəhram Əmir Əhmədiyanın, mən yaxşı tanıyıram bu şəxsi, yəni o İranın tanınmış yəni bölgə üzrə ekspertlərindən biridir. Onun Ermənistanın qələbəsi İranın zəfəridir. Belə mən də onu gözlədim, yəni bu, izlədim. Bu sıradan deyilmiş bir mesaj deyil. Yəni bu İranın var olması altlaqlarda budur. İranın var olması üçün Azərbaycanın yox olması gərəklidir. Bu bir faktdır. Biz bunu gizlədə bilmərik. Və İranın var olması üçün Ermənistan adlı bir bəlanın bizim canımıza salınması, torpaqlarımızı işğal etməsi, bu İranın dövlətinin, yəni İranın fars dövlətinin qalması üçün Ermənistanın işğalı bir şərtdir. Və eyni zamanda Rusiya Azərbaycanın türkləşməsini özünə təhdid görür. Bilirsiniz, Baltiklərdən Xəzərə qədər bir zamanlar Rusiya ərazisində bir Qızıl Orda dövləti var idi ki, Rusiya Moskva knyazlığı bu dövləti işğal edərək bütün bu coğrafiyaya hakim oldu və hal-hazırda Rusiyanın, Rusiya Federasiyasının subyektləri türk cümhuriyyətlərdir. Azərbaycan elə bir coğrafi mövqədə yerləşir ki, Azərbaycanda türklük bilinci yüksəldikcə Volqa boyundan Rusiyanın içərilərinə qədər bütün türk subyektlərinə yayılır və beləliklə həm İranın, həm Rusiyanın dövlət təhlükəsizliyi təhdid altına düşür. Bunu Rusiya da gözəl bilir, bunu İran da gözəl bilir. Eyni zamanda Ermənistan üçün türklük ciddi bir faktordur. Ermənistanın varlığını yaşaması üçün burada türk bilinci və türk milləti yox olmalıdır. Demək ki, üç dövlət. Buradakı türklük bilincinin və dövlətin bu kimliyə sarılmasının özünü təhdid görür. Yasəmin xanım, hərbi sahədə də, üzr istəyirəm, artıq aprel ayıdır və biz ötən apreldə Qarabağ cəbhəsində baş verənlərin bir ili tamam oldu, şəhidlərimizi rəhmətlə anırıq. Ötən ilin aprelində də Azərbaycan olaraq, türk dünyası olaraq bir daha şahid olduk ki,
Qarabağ məsələsində bu prosesin tormozlanmasında Rusiya nə qədər müdaxiləçidir, nə qədər, yəni Rusiyanın baş nazirinin, Rusiyanın xarici işlər nazirliyinin bir anın içərisində Bakıya gəlməsi də siz bəli. Dediyiniz məhz o konsepsiyanın tərkib hissələridir. Bəli, həm Rusiya, həm Avropa, həm İran Ermənistanın arxasındadır. Qarabağ savaşında biz təkik, bizim yeganə strateji müttəfiqimiz Türkiyədir. Biraz da irəli gedərsək, Pakistandır, müttəfiq tapmaq mümkündür. Amma bugün Türkiyənin də kifayət qədər problemləri var. Və indi keçirik Türkiyənin problemlərini. Biz təkik, Qarabağ savaşında bütün dünyada biz təklənmişik. Mən istəyirəm ki, niyə dövlət, hakimiyyət Türk kimliyini dövlətə daşımır? O məsələyə bir balaca aydınlıq gətirim, sonra keçim Türkiyəyə. Baxın, dövlət, bütün dünya biz türkləşəriksə, Orta Doğunun və Avrasiyadakı siyasi dəngələrin dəyişəcəyinin fərqindədir. Və o zaman Azərbaycana baskılar yüksəlir. Gəlin etiraf edək, Azərbaycan dövləti, Azərbaycan tarixi torpaqlarının onda bir hissəsində qurulub. Şirvanşahlar dövlətinin ərazisi qədər bir xanlığın belə ərazisində bizim dövlətimiz qurulub. Bugün bu dövlətin özünə nə qədər baskılar var? Azərbaycan dövlətinin nə ordusu, nə iqtisadiyyatı, nə potensial imkanları xarici bizim qonşu dövlətlər üçün təhdid deyil, Türk kimliyi təhdiddir. Doğru. Və ona görə dövlət burada oyun oynayır. Mən son dönəmlər dövlətin oyun oynadığının şahidiyəm. Məsələn, Rusiya, İran və Avropa qarşısında Azərbaycanlı kimliyi ilə manevr etmək şansı qazanır. Bə. Amma Türkiyə yönəliş siyasətində Heydər Əliyevin məşhur bir millət, iki dövlət tezisini qabardır və Türkiyə ilə bu kontekstdə münasibətlər qurur. Yəni, dövlət manevr etmək istəyir. Hakimiyyət bu dövlətin müstəqilliyini qorumaq üçün manevr etmək istəyir. Siz mənim mövqeyimi bilirsiniz. Mən hakimiyyəti bu kimliyə sahiblənməməkdə ən birinci qınayan insanlardan biriyəm. Amma bugün bu kimliyə sahibləndikcə, hətta əlimizdə olan bu 1% torpaqlarımızı və dövlət müstəqilliyimizi belə itirmə təhlükəsi ilə üzləşirik. Və bu zaman hakimiyyət həmin belə tip insanları çıxararaq biraz manevr istəyir. Sanki zaman qazanmış kimi. Mən bunu hiss edirəm və Azərbaycanda hakimiyyət türkçülüyü təmsil etmək üçün hakimiyyətin sözçüsü Qənirə Paşayevadır. Biz bunu açıq görürük. Qənirə Paşayeva da şüar şəklində çıxış edir. Yəni, ciddi əsaslandırılmış strateji çıxışlarını mən görməmişəm. Amma ona da şükür, heç olmaya bir insanımız var. O boyda anti-türkçülərin içində heç olmaya bir insanımız var və əlbəttə onu da dəstəkləməliyik. Bütün bu proseslər dövləti quran millətin kimliyinin dövlətə daşınmasına mane olur. Və dövlət bu kimliyi rahatlıqla təmsil edə bilmir. Çünki təmsil edən anda bizim qurduğumuz bu son 100 ildə qurmağa nail olduğumuz bu dövlətin təhlükəsizliyi təhdid altına düşür. İndi burada Yasəmən xanım, burada sual ortaya çıxır. Amma üzr diləyirəm, sualınıza keçməmişdən əvvəl unuda bilərəm, bunu demək məcburiyyətindəyəm və hesab edirəm bugünkü verilişimizin bəlkə də ən ciddi hissəsini mən deyirəm. Azərbaycan dövlətinin iki seçimi var. Ya milli kimlik, hər bir dövlət onu quran millətin kimliyini təmsil edir. Doğru. Amma Azərbaycan dövlətinin iki seçimi var. Ya bu kimliyi təmsil etmədən liberallaşma, kosmopolitləşmə, pragmatizm yolunu seçmək. Bu zaman dövlət altyapıdan məhrum olur. Dövlət millətdən ayrılır. Milləti təmsil edən bir mexanizmə çevrilə bilmir. Bu iflas deməkdir. Bir dövlət o zaman güclü olur ki, onu quran millətlə bütünləşir, yumruq kimi bütünləşir. Yəni, bunu dövlət, millət fəlsəfəsi, yəni tarixən bunu göstərir ki, mənim əslində sualımın cavabını müəyyən qədər verdiniz. Burada bayaqlar siz dediniz, yəni paradoksal olmasın deyə mən bu sualı vermək istəyirəm. Ortada bir fakt var. Azərbaycanın hərbi potensialı Rusiya, İran, Ermənistan və eyni zamanda Avropa bu dörtlüyünün içərisində manevr etmək imkanı, torpaqlarını azad etmək imkanını yaratmırsa, qayıdırıq yeni Azərbaycanda milli kimliyə, Türk milli kimliyinə qayıdırıq. Mən elə onu demək istəyirdim. Mən onu istəyirdim. Burada bir paradoks yaranır. Burada iki... Əgər bu olmursa, niyə ona müraciət olunmur? Birinci, Azərbaycanın Qarabağı qaytarması üçün
beynəlxalq hüquq bizim tərəfimizdədir. Doğru. Yəni, bu gün əməl olunmayan, lakin universal bir bütün millətlər... Kağız üzərində qalan. Bəli, beynəlxalq hüquq var. Bəli. Bizim istinad edəcəyimiz yeganə budur. Bu bir. Hə, indi Azərbaycanın dedik, iki seçimi var. Ya liberallaşma, kosmopolitləşmə. Bu zaman bu ölüm deməkdir. Bu bizi məhvə apara bilər. Zaten son 70 ildə Rusiya buna çalışmışdı. Və bunu da qeyd edim. Azərbaycan müstəqilliyini qazandıqdan sonra Heydər Əliyev hakimiyyətə təzə gəldiyi dönəmdə Xalq Cəbhəsində, mən təmsil olunduğum Azərbaycan Xalq Cəbhəsinin proqramında bir dəyişiklik oldu. Xalq Cəbhəsi millətçi bir təşkilatdır. Bütün milli duyğuları, düşüncələri təmsil edən, istiqlal uğrunda mübarizə aparan bütün hərəkatlar və təşkilatlar millətçi olur. Amma Azərbaycanda Heydər Əliyev hakimiyyətinin yeni quruluş illərində mən Xalq Cəbhəsində proqram və siyasi fəlsəfənin dəyişdiyini şahid oldum. Millətçilik qanadı təşkilatın içərisində zəiflədildi. Önə praqmatizm, liberalizmi dəstəkləyən qanad gəldi. Eyni proses Müsavat Partiyasında gəldi. Sonra partiyanın parçalanmasına da, bəli, bu partiyanın parçalanmasına qədər gətirib çıxartdı. Eyni proses Müsavat Partiyasında da oldu. Bu nə tələbi idi? Bu Avropanın tələbi idi. Azərbaycan ki, istiqlalını əldə etdi, millətləşərsə artıq Türkiyəyə, Türkistana təsir edə bilər və bir Türk coğrafiyası yarana bilər. Bu Avropanın, grant verən Avropa təşkilatlarının artıq ciddi tələbi idi. Azadlıq qəzeti milli düşüncəni təmsil etmədi, praqmatizmə yuvarlandı. Eyni zamanda Azadlıq Radiosu da həmçinin və cəmiyyətdə qeytilərin və çivin iştirakı ilə millətləşmə prosesi yarımçıq qaldı. Kosmopolitləşmə və liberallaşma prosesində keçid oldu. Bu, nəinki İranın, Rusiyanın, həm də Qərbin tələblərindən biri idi. Yasəmən xanım, proqramımızın sonuna az qaldıq. Son sözü deyin, sonra son mən istəyərdim ki, bax, Türk dünyasının üzləşdiyi problemlər orada var. Gələcək. Bir neçə kəlmə ilə bu durumdan çıxış yolları, bir alim kimi araşdırması ki, sizə onu işitmək istəyirik. Mən ikinci seçimimizi demədim. Bizim ikinci seçimimiz var. Dedim ki, ya kosmopolitləşib liberallaşmalıyıq. Yəni, dövlət onu quran milləti təmsil etmir. Etdikcə də təhdid altında. Amma etməlidir. Amma ikinci seçim nədir? Dövlət millətlə bütünləşərək millətin kimliyini dövlətdə təmsil etməlidir. Bu isə böyük bir savaşa girmək deməkdir. Savaş həm odla aparılır, Azərbaycan Qarabağın işğalının da kökü burdadır. Savaş həm odla aparılır, həm informasiya savaşı, həm psixologiya savaşı, həm elm İdeoloji savaşı. Azərbaycan dövləti Türk kimliyinə sarıldığı anda Batı, Rusiya, İran, Ermənistanla savaş halına girir. Amma bütün böyük millətlər, bütün böyük tarixlər və bütün böyük dövlətlər savaşdan keçərək böyüyüblər. Millət olmaq istəyiriksə, biz bu savaşa girməliyik. Azərbaycanda qeyd etdim verilişimizin başında, dövlət quruculuğu yarımçıq getməkdədir. Millət quruculuğu isə əsla getmədi. Azərbaycanda millət quruculuğu adlı bir siyasət yoxdur. Bu tamamilə qapadılıb hələlik. Keçirəm Türkiyəyə. Türkiyədə nələr baş verdi? SSR-i dağılan kimi Əbülfəz Elçi bəyin türkçülük məfkurəsi və Alparslan Türkeşin türkçülük məfkurəsi Azərbaycanda və Türkiyədə bir coşku yaratdı. Və dərhal Turan Yazgan öndərliyində Türk Dövlətləri Xalqları İşbirliyi Təşkilatı, Vakfı işə başladı və böyük qurultaylar keçirdi. Amac Türkiyənin Türkistana qədər genişlənməsi və Türk Cümhuriyyətləri ilə Türkiyənin inteqrasiyası və bir Türk Turan Birliyi qurmaq idi. Amma tez bunun qarşısı alındı. Ortalığa bu iş dayandırıldı məcburi şəkildə. Ortalığa Türkiyədə ilimli İslam idealı, millətçilik qadağan edildi. Diqqət edin, Azərbaycanda da qadağan edildi, Türkiyədə də. Millətçilik arxa plana keçirildi. Fətullah Gülənin nurçuluq hərəkatı ilimli İslam adı ilə meydana çıxdı. Bütün Çin sərhəddinə qədər, bütün Türk ölkələrində Türk dilində okullar açdı, universitetlər açdı. Türk dilində Türk düşmanlığı yapıldı. Nə idi? Elçi bəy Atatürk millətçiliyinə qarşı İslam modeli ortalığa qoymaq.
Bu Fethullah Gülen proyekti hamımız biliriz ki Amerika'dan yönlendirilen proyekti ılımlı İslam ve bu da neden kaynaklanırdı ılımlı İslam? Çünkü Avropada belə bir tezis ortalığa çıxdı. Francis Fukuyama'nın belə bir əsəri meydana çıxdı. Tarixin sonu və son insan. Bu əsərdə qeyd edir ki, soyuq savaş bitdi, SSRİ çöktü. Deməli, ideoloji savaş bitdi. Mən tez danışıram. O qədər geniş sonu. Mövzudur ki, bəli, biz verilişimizdə sığdıra bilməyəcəyik. Bəli, sığdıra bilmirik. Və indi qərbin qarşısında yeganə bir maniyə var. İslam sivilizasiyası, 2 milyarda yaxın insanı əhatə edən İslam sivilizasiyası. Qərb mədəniyyəti bu sivilizasiya üzərində zəfər çalmalıdır. Dərhal sonra Huntington əsəri çıxdı ki, xeyr, soyuq savaş bitdi, ideoloji savaş bitdi, onun yerini sivilizasiyalar arası, mədəniyyətlər arası savaş başlanır. Və bu İslam təhlükəsini ortalıqdan aparmaq üçün Fethullah Gülen faktoru ortalığa çıxdı, ilimli İslam. İki proses dəncələndi, iki proses getdi. Bir tərəfdə, yaxın və orta doğuda terrorist radikal İslam təşkilatlar quruldu ki, bu təşkilatların hamısını biz bilirik ki, Amerika qurub. Bir tərəfdə də ilimli İslam. Və hal-hazırda Türkiyə, bizim yeganə müttəfiqimiz Türkiyə, millətçiliklə ılımlı İslam, millətçiliklə dincilik və şərq-qərb bunalımları, böhranları yaşamaqdadır. Türkiyə təkcə Kürt-Türk etnik böhranları yaşamır. Türkiyə həm də dinə misarlaq, millətə misarlaq deyə bir böhran yaşayır. Şərq dəyərləri mühakim olsun, qərb dəyərləri mühakim olsun. Erdoğan'ın simasında da biz bunu görürük, bu hakimiyyətin simasında və bütün bunlar Azərbaycana təsir edir. Gələk İran məsələsinə. Biraz verilişimizin sonuna gəlib çatdıq. Gəlin burada biz verilişimizi nöqtələyək, yəni nəyə görə bir çıxış yolu göstərək. Çıxış yolu nədir? Cümlə ilə. Sonra bu verilişi davam edəyərik sizinlə. Olar. Çıxış yolu nədir? Türkiyənin və Azərbaycanın milli kimliyinə savaşması. Biz nə qədər kosmopolitləşsək... Milli kimliyə qayıdaraq. Qayıdaraq. Biz nə qədər kosmopolitləşsək belə, qanımızı, soyumuzdan vaz keçə bilmirik. Və bizi Qərb, Rusiya, İran, Ermənistan birləşərək bugün torpaqlarımızı da işğal edirlər və etnik təmizləmə və soyqırım aparılır bizə qarşı. Çox sağ olun, Yasəmən xanım. Təəssüflər olsun ki, verilişimizin zamanı artıq imkan vermədi, amma bu mövzuda milli sorunlarımız, yəni bugünkü müstəvidə milli sorunlarımız haqqında yəqin ki, Yasəmən xanımla verilişlərimizi davam etdirəcəyik. Əziz izləyicilərimiz, soydaşın daha bir buraxılışını burada nöqtələyirik. Gələn görüşümüzə dək sağ olun, sağ ola qalın.